Benim hayallerim vardı. Benim. İcidlər diyarı olan bu torpaqlar daima yetişdirdiyi ərənlərlə tanınıb. Cəlləbad rayonundan olan 23 yaşlı Kamran Yaşaroğlu İskəndərli də bu qəhrəmanlardan biri idi. O, Azərbaycan Texnik Universitetini bitirdikdən sonra 2019-cu ilin oktyabrın 1-də hərbi xidmətə yollanır. Sentyabrın 27-sində isə könüllü şəkildə cəbhəyə gedir. Füzuli, Zəngilan, Cəbrayıl uğrunda gedən döyüşlərdə qəhrəmancasına vuruşur və oktyabrın 22-sində şəhid olur. Kamran evin yeganə oğlu idi. O, oktyabrın 4-ü hərbi xidmətə başa vurub ailəsinin yanına dönəcəkdi. Hətta ailəsi bunun üçün qurbanlıq belə niyyət edib. Gözəl səsə malik olan Kamran hətta məclislərə belə dəvət olunurmuş. Uzadasan sevinç qədər, yaxınlasan ölüm kimi. Biz qonşulardan ola, mən sevirəm dilim kimi. Bəzən olur sıxılırsam. Ailəsi deyir ki, Kamran dinə bağlı gənc idi. O, məscidlərdə azan belə verib. Çox deyiləcək sözlərim vardı, ürəyimdə qaldı. 23 yaşlı Kamran doğulduğu Cəlləbad rayonunda torpağa tapşırılıb. Öz qanı ilə tarix yazan igid, şəhadəti mübarək, haqqını bizlərə halal elə. Ana, mən şəhid oldum.